Baba sana dönüyor başım. Küstü abi tez gelmiş iyi. Hava karanlık. Bana gerekli kapatalım. Az. Maşallah. Koymandan gidersen. Salam, hər vaxtınız xeyir olsun, xanımlar necəsiz? İnşallah hər kəs yaxşıdır. Yeni bir vlogdan hər kəsi salamlayıram. Bugün günlərdən 4-cü gündür. Uşaqları məktəbə qoydum, bugün iş günümdür. Ortalığı yığışdırıb, yəni evləri yığışdırıb. Aslında axşamdan yeməyim hazırdır. Dolmanı düzdüm, sadəcə olaraq pişirmək qalıb. İndi onu pişirəcəm. Sizsiz hazırlamışam. Təmiz yadımdan çıxıb. Bunu necə hazırladım? Tozalandım bu formada. Burası belə dəmirdən. Əgər evdə belə uzun dəmiriniz varsa, çox praktik bir üsuldur. Bu mənim istifadə etmədiyim bir balonka var idi. Onun papağının yəni xəzidir. Yəqin ki,
hamının evinde olur. Uşaqlar yəni əyinə balacalaşdığı balonkalar, onun papağını xəzindən də hazırlaya bilərsiniz. Fərqi yoxdur. Belə tüklü xəzlərdən toz almaq üçün çox praktik bir üsuldur. Tapança kleyin vasitəsilə sadəcə dolamışam dəmirin üzərinə bu formada. Əgər həmin linki tapsam, yerləşdirərəm ora. Çünki mən də həmin səhifədən görüb öyrənmişdim. Çox praktikdir. Mən ən çox bu gəmi üçün istifadə edəcəm. Çünki bu gəminin kağızları də yəni əski ilə və yaxud dəsmalla silinəsi deyil. Həm də iz buraxır. Yeni də dəyişmişim vərəqlərini, yəni bu yelkən hissələrini. Ona görə istəmirəm əziyyətli bir iş olduğu üçün istəmirəm ki dəsmalla ləkə düşsün üzərinə. Ən çox bunda istifadə edəcəm. Yeməyim artıq hazırdır, yağa düşüb. Uşaqların gəlməyini gözləyirəm. Onlara gün ortaya yemək hazırlamışam. Bu axşamın yeməyidir. Yəni axşamın yeməyini hazır edirəm ki, gec qayıdıram işdən. Güllərimi örtülü balkona yığmışam. Açıq balkondaydı. Yəni yayda ora yığıram. İndi soyuq olduğu üçün yığdım bu balkona. Hava da çox qəşəydi bugün. Neçə gündür ki, hava çox yağışlı, küləkli keçir. Şükür bugün iş günümdür. Axır ki, mənim iş günümdə də hava qəşəy keçdi. Beləcə yavaş-yavaş hazırlaşım. Thank you.
Şimdi ne oluyor? Ha, son salada. Onu da bilirsiniz ki bizim bu yeter, yüce, yaraşıklı kardeşimizin hayır o yetişi acı dedi. Gördün mü? Sıvalik. Ne mevzu taptı. Ha. 10 yaşı olur bu kişinin. 11. 11'in içinde kalasın. 11 yaşına geldi. Ha. 11 tamam. Niye tamam? Sağ olun. Hı? Dostlar sağ olun. Demək xanımlar, bu artıq növbəti günün çəkilişlərindəndir. Hansı ki, başladım çəkməyə, amma ardını gətirə bilmədim. Çünki mən piraşqı pişirəndə, yəni, elə bilirəm, hər tərəf yağdı. Piraşqını pişirəndən sonra vaxtım çox getdi. Mətbəx təmizləmək, balkonu falan oraları yığışdırmaq, kameranı əlmə almaq yadımdan çıxıb, sadəcə pişirilmə anını çəkə bilmişəm. Demək xanımlar, bilirsiniz ki, kanalım neçə vaxtı asqıdadır, pul qazanması dayanıb. Amma yəni orada qeyd olunub ki, dekabrın 14-ü inşallah açılasıdır. Görək necə olur, açılır mı, yoxsa yenidən asqıya alınar, hələ orasını bilmirəm. Amma sizin dəstəyiniz mənim üçün çox vacibdir. Dəstək olan hədsiz bacılar var, onlara çox təşəkkür edirəm. O qədər gözəl yorumlar yazırsınız ki, həqiqətən də çox təşəkkür edirəm. Olur bəzi hallarda negativ şərhlər, onlara da artıq fikir vermirəm. İnşallah bəyənərək izləyərsiniz. Allaha əmanət olun. Özünüzə yaxşı baxın. Gələn vloglarda görüşərik inşallah.